Kompüter bacarığı indiki dövrdə ən tələbatda olan qabiliyyətdir və kompüter oyunları oynamaq bacarığı daha da gücləndirir. Britaniyada 600 şagird arasında aparılan araşdırmaya əsasən, həftədə bir dəfə oyun oynayan, həftədə 2 və daha çox oyun oynayandan yaxşı qiymət alır. Araşdırma həmçinin göstərir ki, hər gün sosial mediyadan istifadə etmək şagirdlərin qiymətinə təsir etmir. Aydındır ki, sosial medianın heç bir təsiri yoxdur. Çünki sosial media uşaqların gündəlik həyatının bir hissəsidir. Bu bir növ ünsiyyət vasitəsidir. Bu yolla onlar dostları ilə əlaqə saxlayır. Valideynlər daim uşaqlarının kompüter oyunlarından ayrılmamasından şikayətlənir. Bəziləri hətta uşaqlarını oyun aludəçiliyindən xilas etmək üçün imdad diləyir. Araşdırma aludəçilik barədə heç nə deməsə də, kompüter oyunlarının uşaqlarda axşamlar gec saatlara qədər oyaq qalmağa, onların yorulmasına, səhər məktəbə gedəcəklərini az düşünmələrinə səbəb olduğunu deyir. Londonda kompüter oyunları dükanına sahib olan Mark Stark deyir ki, köhnə oyunlarla təzə oyunlar arasında fərq var. Hazırki oyunlar daha böyük, daha təfsilat və daha qəlizdir. Bu, uşaqların diqqətini daha uzun müddət özünə cəlb edir. Çünki onlar hər zaman proqres əldə etmək istəyirlər. Hamı intizarla böyük sonluğa can atır. Köhnə oyunlar əsasən əl və göz hərəkətlərinin koordinasiyasına əsaslanır. Köhnə oyunlar sənin fantaziyandan çox surətə, vaxtı tənzimləməyə və reaksiya yönəlikdir. Sənayesi uzun müddətdir oyunların aludəçiliklə əlaqəsi olmadığını israr edir. Lakin yeni araşdırma deyir ki, maarifləndirici kompüter oyunlarının məktəblilərə necə təsir göstərdiyini anlamaq üçün əlavə araşdırmaya ehtiyac var. Vaşinqtondan Anar Fərəzov, Amerikanın səsi.